İdarə etmənin əsasları başladı. Salam, hər vaxtınız xeyir olsun. Mikrofon qarşısında bugün də mənəm Nərmin Aşırzadə və biz həftənin 4-cü günüsə bu, o deməkdir ki, bugün də məhz yüksəlişdən danışacağıq. Daha dəqiq desəm, yüksəliş müsabiqəsinin qalibi və yüksəliş İctimai Birliyinin şöbə rəhbəri ilə söhbət olacaq. Onlarla yüksəlişin mentorluq proqramı nədir? Bunu müzakirə edəcəyik. Müzakirəmizə hər kəs qoşula bilər. Telefon nömrəmiz 012-404-1122-dir. WhatsApp nömrəmiz də açıqdır ki, oraya yazıb öz suallarınızı göndərəsiniz. WhatsApp nömrəmiz 070-412-90-94. Davam edirik. Qonaqlarım Yüksəliş İctimai Birliyinin şöbə rəhbəri Elmira Məmmədova və 3-cü Yüksəliş müsabiqəsinin qalibi Təhsilin İnkişaf Fondunun layihələr üzrə menedjeri Rəsul Haşimovdur. Hər ikiniz xoş gəlmişsiniz. Necəsiniz? Çox sağ olun, yaxşı olasınız. Biz yaxşıyıq. Əla. Gəlin onda müzakirəmizə başlayaq. Elmir xanım, sizdən başlamaq istəyirəm. Çünki mentorluq proqramı artıq çoxu eşidib, bilir nədir, amma bu dəbi sanki yüksəliş müsabiqəsi gətirdi. Bilməyənlər üçün izah edək ki, mentorluq proqramı nədir? Mən sizinlə razıyam, Nərmin xanım. Həqiqətən də 2021-ci ildə 1-ci yüksəliş müsabiqəsinin qalibləri elan olunandan sonra mentorluq proqramına başlandı və bu Azərbaycan üçün bir ilk idi. Ona qədər Azərbaycanda mentorluq proqramı haqqında hətta mentor termini belə yox idi və əgər siz bizim web səhifəmizə baxsanız, görəcəksiniz ki, hətta orada biz idarəçi rəhbər sözündən istifadə etmişdik. Çünki tərəddüd edirdi və düşünürdü ki, cəmiyyət mentor sözünü başa düşməyə bilər və ya mentorun çalışacağı qalibləri menti adlandıranda da tərəddüd edirdi və hər dəfə açıqlama verirdi ki, menti deyəndə biz qalibi nəzərdə tuturuq. Amma hal-hazırda artıq mentor və menti terminə çevrilib, oturuşmuş terminə çevrilib, trendə çevrilib və məndə olan məlumata görə bir çox dövlət və özəl qurumlarda, şirkətlərdə artıq daxili mentorluq proqramlarına başlayıblar. Bəzi uğurlu ictimai xadimlər özləri də mentorluq proqramını təklif edirlər və yavaş-yavaş cəmiyyətdə bu anlayış artıq qəbul edilir. Mentorluq proqramı nədir? Əslində, mən hesab edirəm ki, mentorluq proqramı bizim mədəniyyətə çox yaxın bir anlayışdır. Çünki bu, əslində, böyüklükdür, müəllimlikdir. Yəni, səndən öncə müəyyən bir təcrübəni keçən bir şəxs səninlə öz təcrübəsini paylaşır, biliklərini, bacarıqlarını paylaşır və ingilis dilində desək, do's and don'ts, yəni nəyi etmək olar, nəyi etmək olmaz, hansı yolla getmək olar, hansı yolla getmək olmaz, bunları paylaşır. Biz isə bunu hansı formada eləyirik? Bunun əlbəttə ki, ən yaxşı yolu görüşlərdir, ünsiyyətdir, məsləhətlərdir, yəni ən yaxşı yolu budur. Aydındır. İstəyərim ki, Rəsul bəy, sizinlə davam edək. Siz ümumiyyətlə gəlin ondan başlayaq ki, yüksəliş müsabiqəsinə qatılanda əsas məqsədiniz nə idi? Mən ilk olaraq onu bildirim ki, keçən yüksəliş müsabiqəsində də iştirak etmişəm və yarım final mərhələsinə qədər yüksəlmişəm orada. Həmin ərəfədə mən yeni bir vəzifəyə təyinat almışdım. Orada böyük bir komanda var idi, 200 nəfərə yaxın bir komanda var idi. Onun idarə etməsi mənə tapşırılmışdı. Mən yüksəliş müsabiqəsində yarım finala gəlib çatdıqda, orada fərqli insanlarla tanış oldum. Təbii ki, bunlar ölkənin ən aparıcı dövlət və özəl müəssisələrində aparıcı vəzifələrdə işləyən şəxslər idi. Onların təcrübələrini öyrənmək, onlardan fikir mübadiləsi aparmaq, ümumiyyətlə prosesdə onları görmək mənim işlərimi mənə daha da kömək oldu, sən biləsən. Artıq ikinci il müraciət elədiyim zaman mən qalib olmağa gəlmişdim. Bunu dildə deməsəm də və buna inanırdım. İlk hədəfim bu idi təbii ki. Növbəti məsələ isə qalib olduqdan sonra düşünürəm ki, ən vacib məqam həmin bu mentorluq proqramına qoşulmaqdır. Nəyə görə? Çünki biz o insanlarla hardasa tanış ola bilərik təbii ki. İşlə bağlı toquşa bilər, hər hansısa bir məsələlər və yaxud da hardasa görə bilərik. Ancaq fikir mübadiləsi aparmaq, onlarla nələrsə müzakirə eləmək və gördükləri işdən agah olmaq belə bir şansımız həmişə olmur təbii ki. Və bu çox çətindir ki, elə bir şansı yaxalayaq. Yüksəliş bizə bu imkanı yaradır ki, ölkənin qabaqcıl idarəçiləri ilə, policy makerləri ilə belə deyək, onların həm yanaşmalarını öyrənək, eyni zamanda məsələləri müzakirə eləyək, öz yanaşmamızı göstərə bilək, ortaya qoya bilək. Düşünürəm ki, bu nöqtəyi nəzərdən yüksəlişin bizə, şəxsən mənə qatdığı ən böyük dəyər sırf mentorluq proqramıdır. Və mənim bildiyimə görə mentorların mentorlarla görüşü bu təkcə rəsmi formada keçmir. Bəzən qeyri-rəsmi söhbətlər şəklində təşkil olunur ki, bu daha yəqin effektiv olur. Bəli, təşkil olunur desək doğru çıxmaz. Yəni biz sadəcə olaraq hər mentorluq proqramı başladıqda
çox ətraflı bir təqdimat göndəririk mentorların rəhbərlik etdiyi qurumlara və orada mentorluq proqramının bütün növləri haqqında, mentorluq proqramının mümkün olan növləri çoxdur. Ətraflı məlumat veririk və əlbəttə ki, nəzərə alaraq ki, mentorların çox sıx qrafikləri var və hər kəsin xasiyyəti fərqlidir, iş tərzi fərqlidir, idarə etmə tərzi fərqlidir. Biz artıq qərarı onların ixtiyarına buraxırıq ki, onlar mentorluğu hansı üsulda aparacaqlar. Və xeyli sayda mentorlarımız var ki, onlar məhz qeyri-formal mentorluğa üstünlük verirlər. Məsələn, onlardan bəziləri hətta bizim qaliblərlə kofi şoplarda belə görüşüb, kofi içərək müzakirə apara bilirlər. Mənim yadıma gəlir ki, bizə yüksəliş müsabiqəsinin qaliblərindən biri gələndə demişdi ki, mentorum bizim rayona gəldi, biz onunla birlikdə oturub yemək yedik. Bəli, onların səfərləri də olur. Bizim qaliblər vətəndaş qəbulu kimi ciddi tədbirdə də iştirak edə bilirlər və dediyim kimi, kofi şopa da gedib kofi içərək hansısa təcrübələrini bölüşə bilirlər, müzakirə apara bilirlər. Biz bugün yüksəliş müsabiqəsinin mentorluq proqramı haqqında danışırıq. Həmçinin Növbəti yüksəliş müsabiqəsində necə hazırlaşmaq olar, nələri bilmək lazımdır, bunu müzakirə edirik. Sizin də mövzula bağlı suallarınız olsa bizimlə əlaqə saxlaya bilərsiniz. Telefon nömrəmiz 012-404-1122-dir, həmçinin WhatsApp nömrəmiz də açıqdır. Danışdıqlarımız barədə sualın varsa WhatsApp-a yaz. 070-412-90-94 Davam edirik. Rəsul bəy, bilinir artıq sizin mentor kimdir? Xeyr, hələ ki bilinmir. Biz 3-cü yüksəliş müsabiqəsini belə deyək, yeni başa vurmuşuq müsabiqəni və bu ilki hələ mentorlar tam dəqiq bəlli deyil. Biz necə onlar təyin olunur, necə bilinəcək, kim olacaq? Əlavə edim, eyni zamanda ikinci sezonun qaliblərinin mentorluq proqramı hələ davam edir. Onların mentorluq proqramı yanvar ayından başladığı üçün dekabr ayında bitəcək və məhz ikinci sezonun qaliblərinin mentorluq proqramı bitəndən sonra artıq üçüncü yüksəlişin qalibləri üçün mentorluq proqramına başlanılacaq. Yəni, bu artıq 2024-cü ildə baş tutacaq. Ona görə hələ ki, Rəsul bəyin mentoru bəlli deyil. Bəli, və mentorların seçimi ilə bağlı adətən bu çox kompleks yanaşmadır. Orada bir çox faktorlar nəzərə alınır. Əsas faktorlardan biri qaliblərin arasında keçirilən sorğudur. Yəni, mentorluq proqramı başlamamış, biz qaliblərə sorğu göndəririk. Xahiş edirik ki, onlar top 3 istədikləri mentora qeyd etsinlər və o eyni zamanda əsaslandırsınlar. Nəyə görə bu mentorla çalışmaq istəyirlər. Sonra da qərar verilərkən bu sorğu əsas tutulur, əsas götürülür. Amma sir deyil ki, bir çox qaliblərin, bir çox iştirakçıların seçimi adətən oxşar olur. Ona görə biz digər faktorları da nəzərə almalı oluruq. Soruşa bilərəm ən çox kimi istəyirlər, yoxsa bu sirdir? Mən düşünmürəm ki, bu doğru olar, düzgün olar efirdə bunu səsləndirmək. Niyə hamımız bilərik ən çox kim sevilir, kimdən olmaq istəyirlər, mentorları kim olsun? Yəni, dövlət qurumlarının rəhbərləridir, amma adlarını demək mən düşünürəm ki, etik olmaz. Ona görə də biz digər faktorları da nəzərə alırıq. Bu təhsilləridir, iş təcrübələridir və eyni zamanda final mərhələsində biz bütün iştirakçılardan xahiş edirik ki, onlar 5 sualdan ibarət ətraflı esse yazsınlar və mentorluq proqramı zamanı mentorların seçimi olarkən həmin esselərdə verdikləri cavablar da, yəni onların dövlət siyasətinə yanaşma, onların gələcəklə bağlı planları, onların özlərini necə qiymətləndirilməsi, bütün bu faktorlarda nəzərə alınır və son qərar verilir. Bir şey anlamadım. Qaliblər özləri o 5 sualı hazırlayırlar, yoxsa mentorlar? Standart suallardır. O suallar yüksəliş tərəfindən verilir. Final mərhələsinin tərkib hissəsi olaraq bütün 100 və 100-dən daha çox olan iştirakçıya 5 sual göndərilir. Esse formatında onlar həmin sualları cavablandırırlar. Sonra artıq qaliblər bəlli olandan sonra və mentorluq proqramına biz başladığımız zaman biz həmin esseni də əsas faktorlardan biri kimi nəzərə alırıq və həmin essedə təqdim olunan cavabları da təhlil edərək düşünürük ki, kimlə kimin əməkdaşlığı daha uğurlu alına bilər. Rəsul, sizin bu mentorluq proqramından gözləntiniz nədir? Bax, necə keçməyini istəyirsiniz və ya necə keçsə sizə maraqlı gələr, nə öyrənmək istəyirsiniz orada? Sən bir desəm, gözləntilərimiz çoxdur. Ən vacib məsələ isə odur ki, az öncə dediyim kimi, bizim həmişə fürsətimiz olmur ki, həmin insanların belə deyim, yanaşmalarını öyrənə bilək və onlardan hər hansısa bir təcrübələrindən faydalana bilək. Təbii ki,
üst səviyyəli bir idarə etmə belə deyək idarə etmə səlahiyyətləri var və həmin pozisiyalardılar, həmin şəxslər bizim idarəçi rəhbərlərimiz, belə deyək mentorlarımız. Həmin o şəxslərdən bu idarə etmənin əsaslarını, burada nəzərə və praktiki məsələlərin öyrənilməsini, proseslərdə, müzakirələrdə iştirak eləmək, bunların hər biri bizim üçün çox dəyərlidir, bütün yüksək qalibləri üçün. Və buradakı əsas məqam bizim özümüzün yanaşmasını da ortaya qoymağımızdır. Yüksəliş müsabiqəsində qalib olan şəxslərin demək olar ki, hər birinin kifayət qədər idarə etmə sahəsində bilik və bacarıqları var, təbii ki. Və dünya görüşləri də kifayət qədər normaldır. Bunu yüksəliş müsabiqəsi özü sınaqdan keçirib. O insanların hər birinin məsələlərə və proseslərə yanaşma tərzləri var. Bu, bizə bir növ imkan yaradır və bizim gözləntimiz ondan ibarətdir ki, biz öz yanaşmalarımızı burada ortaya qoya bilək və həmin o policy makerlərlə, bizim mentorlarımızla bu məsələləri müzakirə edə bilək. Yanaşmalarımızda nələrisə dəyişməliyiksə, biz bunların da feedbackini onlardan, geri dönüşünü onlardan ala bilərik təbii ki. Və düşünürəm, bu cəhətdən gözləntilərimiz çoxdur ki, biz proseslərə hər tərəfli belə deyək, qoşula bilək. Siz düzdür, hələ mentorluq proqramı başlamayıb, amma yüksəliş müsabiqəsinə qatılandan sonra heç orada nəyisə müşahidə etdinizmi? Mən öz idarəçiliyimdə başqa cür edirəm, amma burada başqa üsullar da var. Təbii ki, mən az öncə dediyim kimi, ikinci yüksəliş müsabiqəsində yarım finala yüksəldiyim anda belə məndə bir deyə lampası yanmışdı. Bu nəyə görədir? Çünki bəzən biz düşünürük ki, bu adam bu yerdə, bu vəzifədə işləyir və yaxud da bu adam bu işlə məşğuldur. Bunun idarə etməsi tamam başqa olar və yaxud da ki, bunu belə eləmək, filan kəs belə eləyib, bunu belə eləmək daha doğrudur. Orada olan zaman isə fərqli-fərqli idarəçiləri görürsən və fərqli-fərqli şəxslərlə belə deyək, təcrübə mübadiləsi apara bilirsən. Bu zaman artıq belə deyək, sənin yanaşmaların da dəyişə bilir. Özünün doğru və yaxud da nələrsə dəyişməli olduğunun orada fərqinə daha çox varırsan. Çünki komanda artıq səni buna vadar edir ki, kifayət qədər peşəkar komandadır və komanda səni buna vadar edir ki, sən istədiyin kimi yox, lazım olan kimi davranasın. Siz özünüzdə nəyi dəyişdiniz? Bunu mütləq soruşacağam birazdan. Hərli isə telefon nömrələrimizi xatırlatmaq istəyirəm. 012-404-1122-di nömrəmiz. Biz bugün yüksəliş müsabiqəsindən danışırıq. Həm necə hazırlaşmaq lazımdır, qalib olmaq üçün nələri bilmək lazımdır, bunu müzakirə edirik. Həm də yüksəliş müsabiqəsinin mentorluq proqramına nələr daxildirsə, bu haqda danışırıq. Telefon nömrəmizi dedim, indi isə WhatsApp nömrəmiz də var ki, ora yaza biləsiniz. Buyurun. WhatsApp nömrəmiz 070-412-90-94 Davam edirik. Arif bəyin bizə mövzu ilə bağlı sualı var. Arif bəy, salam. Salam, salam. Buyurun, eşdirik sizi. Bu tanışlar iştirak ediblər, mən özüm də iştirak eləmişəm. Biz bir yarım finala keçə bilmirik. Və çox belə çətin gəlir bizə və bilməm, suallar mı çox olur orada. Mən əsas maraqlanıram odur ki, tutaq ki, biz insta, nə magistratura imtihan veririk, hardasa nəsə bir ədəbiyyat olur, nəsə bir istinad olur, biz onu hazırlaşırıq və onun üzərindən gedib orada iştirak edirik. Amma burada yəni sırf hazırlıq dərəcəsi yoxdur. Yəni orada imtihan zamanı da çöldə iştirak edənlərin əksəriyyəti məsələn deyir ki, burada bu problemlər var, yəni İndi laf dərinliklərini deyə bilmirəm də, amma məsələ odur ki, həm suallar çoxdur və hamıya fərqli yanaşırlar da, bütün hamının sahəsi fərqlidir. Yəni, o suallarda konkretlik yoxdur məsələndə, yəni, o, necə ki, bəlkə də dünya bir standartı var, biz onu bilmirik, onunla qəbul edirlər cavabı, deyirlər ki, azdan çoxa doğru və sən az bal yığdın və yaxud da, çoxdan aza doğru. Burada sən əslində bunu eləsəydin gələcəkdə, məsələn, daha çox pul qazanardın, yaxud da daha çox xalqa xeyrin dəyərdir, daha çox orada suallar var da, şəhər deyək, ölkə deyək, millət deyək. Yəni, sən bu sualları, bu cavabı versəydin, qabaqda bu cəmiyyətə daha çox xeyrin dəyərdir. Onu götürüb, məsələn, sənin cavabı səhv sayırlar. Tamam, yaxşı, mən səhv sayılamsa, deməli, orada həm elmi cəhətdən, həm təcrübə cəhətdən digərlərindən üstün olmaq lazımdır da, belə deyək. Yəni, hamının da orta iştirak edən əksəriyyətində həyat təcrübəsi, iş təcrübəsi var. Tamam, əgər bu bizim təcrübələrimiz kimisə dövlətdə işləyir, kimisə özəldə işləyir, kimisə işlədiyi yerin prioriteti dövlətdə tamam başqa cürdür və yaxud da bu tip nüansları nəzərə alaraq, bizə necə yüksəlir, kömək eləyə bilər ki, baxın, gələn bu vaxtı imtihan olacaq.
bu ədəbiyyatları oxusa, bu işləri görsə, siz daha uğurlu ola bilərsiniz. Yəni bu tipli aydındır. Arif Bey, sualınız tam aydın oldu. Təşəkkür edirəm zənginizə görə. Yəni biz öyrəşmişik ki, hər hansısa bir imtahanı verməmişdən qabaq, bir müsabiqədən qabaq konkret ədəbiyyat olsun, ondan istifadə edir. Amma yüksəlişdə bu yoxdur deyə biraz dinləyici də Arif Bey də qəribə gəlir. Bəs necə hazırlaşaq? Mən düz başa düşdümsə, Arif Bey idarə etmə imtahanına qədər gəlib çatıb, yəni mərhələnin idarə etmə mərhələsindən çünki bir neçə sual nümunə olaraq gətirib və əslində burdan yəqin ki, Arif Bey bizə eşidir. Eşidir. Demək istəyirəm ki, bu çox yaxşı nəticədir. İlk olaraq onu vurğulamaq istəyirəm. Çünki təxminən 85-90% iştirakçı qabiliyyət imtahanında kəsilir və artıq idarə etmə imtahanına gəlib çata bilmir. İndi digər məsələ ilə bağlı Arif müəllim qeyd elədi ki, hər kəsə fərqli yanaşma qoyurlar. Bunu da qeyd eləyim ki, fərqli yanaşma yoxdur. Hər kəs əksinə yüksəliş müsabiqəsinin əsas şərtlərindən biri də eyni yanaşmadır, eyni şəraitdir və hər kəs tamamilə eyni çərçivədə imtahanlar verir. Açıq, mən Arif bəyin sualını bir qədər fərqli anladım. O deyirdi ki, burada konkret cavablar yoxdur. Yanaşmaya görə biz bilmirik bu dəqiq sərt cavabdır. Ora gəlirəm. Sadəcə olaraq o məsələni xüsusi olaraq vurğulamaq istəyirəm ki, fərqli yanaşma mövcud deyil. Hı-hı. Bütün iştirakçılara, onların təhsillərindən, iş təcrübələrindən, backgroundlarından asılı olmayaraq, hər kəsə tamamilə eyni yanaşma tətbiq olunur. Və sonuncu məsələ bu hazırlıqla bağlı. Tamamilə doğrudur ki, biz hələ ki hər hansı hazırlıq materiallarını vermirik və bunun çox ciddi səbəbi var. Səbəbi də odur ki, idarə etmə imtahanlarını keçirtməyə biz hələ təzə başlamışıq və həmin sualların hazırlığı çox uzun zaman alır və maddi cəhətdən də çox bahalıdır. Və hələ ki bizdə o suallar hovuzu, suallar bankı mövcud deyil. Yəni o bank olandan sonra, bizdə deyək ki, minlərlə sual olandan sonra biz əlbəttə ki, hansısa hazırlıq proqramlarını aça bilərik və hansısa materialları göstərə bilərik ki, insanlar ona hazırlaşsınlar. Amma nəzərə alaraq ki, ölkədə idarə etmə üzrə imtahanları keçirən ilk qurum bizik və heç Dövlət İmtahan Mərkəzində də həmin sualların bankı mövcud deyil və onlar sırf yüksəliş üçün hazırlanır, sıfırdan hazırlanır. Həm vaxt baxımından, həm digər faktorları nəzərə alaraq hələ ki biz onları cəmiyyətə açmırıq və hazırlıq üçün təqdim etmirik. Aydındır. İstərdim Rəsul bəy, siz də əlavənizə də siz bax konkret heç yanda hazırlaşmaq olmur da. Bəs siz özünüz bir qalib kimi bəlkə nəsə tövsiyə edə bilərsiniz ki, filan kitabı da oxuyun və ya filan təcrübəni keçin. Bu məsələ ilə bağlı çox maraqlı bir məqamdır. Hamımız yüksəlişə müraciət edən kimi vaxt düşünürük ki, görəsən hardan nə material tapa bilərik ki, biz özümüzü inkişaf etdirə və yüksəlişdə qalib ola bilərik. Bəzən hətta yəqin ki, hər birimiz şahidi, kurslar falan da açılır və deyirlər ki, yüksəlişə hazırlıq prosesləri baş tutur. Mən çox üzr istəyirəm, Rəsul bəy, mən onu da qeyd edeyim. Yəqin ki, dinləyicilərimiz var. Mən xahiş edirəm dinləyicilərdən ki, heç bir kursa müraciət etməsinlər. Çünki yüksəliş heç bir kursla əməkdaşlıq etmir və bu səbəbdən də yüksəlişdən kənar heç bir şəxsin real olaraq hansı suallar soruşulacaq, proqram nədən ibarət olacaq, onlar necə qiymətləndirəcək, bunu yüksəlişdən kənar heç kimin məlumatı yoxdur. Ona görə də xahiş edirəm, nə vaxtınızı, nə də pulunuzu boş yerə xərcləməyin. Mən aşağı ilk dəfə eşitdim ki, kurslar var. Eynən, mən Elmira xanımın fikrinə razıyam. Bir çox insanlar deyir ki, bu hazırlıq prosesi falan mümkündür, ancaq bu mümkün deyil. Yüksəlişin bir əsas məqsədlərindən biri də mənim başa düşdüyüm qədərlə budur ki, kimin bacarığı varsa idarə etmə ilə bağlı bunu üzə çıxarsın. Əgər bu suallar əvvəlcədən verilərsə, bu zaman mən düşünürəm ki, bunu əzbərləyib və yaxud hər hansısa bir formada ona uyğun nələrsə tapıb cavab vermək daha rahat olar. Ancaq bunu heç bir materialla olmadığı halda daha rahatdır. Çünki həyat bizə nələrisə öyrədir. İş təcrübəsi və yaxud da təhsil aldığımız müddət. Bu arada bir çox deyək ki, xaricdə təhsil falan vacibdir. Mən də Azərbaycan universitetlərində həm bakalavr, həm magistr təhsil almışam. Heç bir xarici universitet təhsilim yoxdur. Bunun fərqi yoxdur ki, harda təhsil alırsınız. Azərbaycanda kifayət qədər yaxşı formada təhsil alıb yetişmək mümkündür. Və ən vacib məqam burada odur ki, birinci mərhələdə məntiq və dünya görüşündən bağlı birinci, ikinci mərhələlərdə suallar düşür. Bu həm bizim dövlət qulluğu, həm də magistr imtahanlarında verdiyimiz fənlərdir və verdiyimiz belə deyək, istiqamətlərdir demək olar. Ancaq idarə etməklə bağlı isə bunun öyrənilməsi metodu çox fərqlidir.
Project Management və yaxud da digər kurslar var ki, hansı ki, sənə ümumiyyətlə proseslərin necə idarə olunmasını öyrədir. Bu yanaşmalara, beynəlxalq yanaşmaya sahib olduğundan da sən yüksəliş müsabiqəsinin bir çox mərhələsindən rahatlıqla keçə bilirsin. Təbii ki, yarım final və finalda isə bu daha fərqli olur. Sən oradakı komandanı, bilgilər yox, artıq orada praktiki bacarıqlar öz sözünü deyir. Buna görə düşünürəm ki, faktiki olaraq həm obyektivdir nəyə görə, çünki hər birimizə eyni şans yaradılıb. Yəni burada fərqi yoxdur. Əgər bir nəfərə başqa suallar, digərinə başqa suallar verilsə, hə, bu zaman deyilə bilər ki, yox, bu proses obyektiv deyil. Ancaq hər kəsə əgər eyni mühit və eyni şərait varsa, düşünürəm ki, bu proses kifayət qədər obyektivdir. Telefon nömrəmiz 012-404-1122-dir. Hələ ki, vaxt da var. Yüksəlişlə bağlı nə sualınız varsa, zəng eləyə bilərsiniz. WhatsApp nömrəmiz də açıqdır. Danışdıqlarımız barədə sualın varsa, WhatsApp-a yaz. 070-412-90-94 Davam edirik. İlmir xan, bir də maraqlıdır ki, məsələn, əvvəlcədən artıq dəqiq təyin olunurmu mentorla görüş, ildə neçə dəfə olacaq, hansı mövzular müzakirə olunacaq, yoxsa bu daha belə orqanik proses vaxtı baş verir hər şey? Proses özü orqanikdir, amma təbii ki, minimum tələblər var. Biz bütün mentorlardan xahiş edirik ki, birinci təcrübəmiz elə idi ki, biz xahiş edirdik ki, onlar ayda bir dəfə mentorlarla görüşsünlər. Amma sonra gördük ki, reallıq daha qəddardır və təəssüf ki, mentorlarda hər ay vaxt ayırmaq alınmır. Ona görə biz təzdən proqrama baxdıq və strukturu biraz dəyişdik. Biz artıq 1 saatlıq, 2 saatlıq görüşlərdən çox mentorlardan xahiş edirik ki, onlar mentorla bir gün formatında rübdə bir dəfə ən azı görüşsünlər. Elə mentorlar var ki, bunu rübdə 2 dəfə eləyir, eləsi var, hər ay edir. Amma ən azı rübdə bir dəfə mentorla mentinin uzun müddətli görüşü baş tutur. Rəsul, sizin fikrinizcə görüşün uğurlu olması üçün mentordan nə soruşmaq lazımdır? Yəni, adam özü bu görüşə necə hazır getməlidir? Bu çox maraqlı sualdır açığı və düşünürəm ki, mənim də qarşımda duran ən vacib suallardan biridir hal-hazırda sizin mövcudur. Görəsən nə soruşum? Eynən, görəsən nə soruşum. Mən düşünürəm ki, bu bizim belə deyə, mentorumuzdan asılıdır. Artıq kiminlə birgə işləyəcəyimiz bu çox vacibdir. Tutaq ki, belə deyim, təhsil sahəsində isə təbii ki, biz təhsillə bağlı nələrsə soruşa bilərik. Ancaq hər mentordan, bütün mentorlardan soruşmalı olduğumuz düşünürəm ki, bir məqam var, əsas məqam. Bu da idarə etməklə bağlı məsələlərdir. Bizim eyni zamanda burada bir neçə kompetensiya, 8 kompetensiyadan yoxlanılmışıq, sınaqdan keçilmişik yüksəliş müsabiqəsində. Həm bu 8 kompetensiya ilə bağlı strateji düşüncə, liderlik, kommunikasiya, komanda işi və digər bu kimi şeylər və eyni zamanda da bunlarla yanaşı İdarə etən şəxsdə hansı xüsusiyyətlər olmalıdırsa, bunlarla bağlı suallar verir və özümüzə, təbii ki, hər şəxsin yanaşması fərqlidir. İdarə etmə metodları da fərqlidir. O şəxsin qarşımızda olan mentorun idarə etmə metodlarına görə düşünürəm ki, suallarımızı formalaşdırıb və onlardan soruşsaq çox daha yaxşı nəticə əldə edirik. Kim olduğunu biləndən sonra qərar vermək olar ki, nə soruşmaq? Daha rahat, bəli. Bir şey də qeyd edim, bu ildən başlayaraq biz formatı biraz dəyişdik və hər qalibə 2 mentor təyin olunur. Hər mentora isə 2 menti göndərilir və nəticədə həm mentorlar fərqli qaliblərlə işləyir və onların təcrübəsi eyni zamanda yüksəliş müsabiqəsinin qalibləri haqqında fikri daha dolğun olur. Eyni zamanda da qaliblər fərqli mentorlarla çalışdıqda həm müqayisə edə bilirlər, həm daha çox imkan qazana bilirlər. Və siz həmin görüşlərdən sonra soruşursunuz mentorlardan və mentilərdən ki, necə keçdi, nə xoşunuza gəldi, nə gəlmədi? Bəli, biz həm mentilərlə əlaqədəyik, eyni zamanda da mentorların, təbii ki, mentorların özləri ilə birbaşa deyil, amma onların komandalarından hər hansı bir əlaqələndirici şəxs olur və biz həm onlarla əlaqə saxlayırıq, onlardan geri dönüş alırıq. Ondan başqa da, dediyim kimi, bizdə fəaliyyət daha çox rüblükdür. Hər rübün sonunda biz hesabatlar alırıq, həmin hesabatlarda çalışırıq ki, həm mentorlar effektivliyi qiymətləndirsinlər, həm təkliflərini versinlər ki, biz mentorluq proqramını necə yaxşılaşdıra bilərik. Bəs qaliblərlə danışanda, yəni sizcə onların daha çox nə xoşuna gəlir? Mentorların hansı söhbətləri eləyəndə daha çox həvəslənirlər? Mənim təəssüratlarıma əsasən daha çox onlar şəxsi söhbətlərdən və şəxsi hekayələrdən zövq alırlar. Yəni, hansısa peşəkar məsləhətlərdən çox, əgər hansısa mentor onlarla öz şəxsi, ola bilsin ki, uğursuzluğunu və ya uğurunu paylaşırsa, hansını ki,
hansı ki cəmiyyətdə bilinmir və çox adam bu haqda məlumatsızdır, buna adətən daha çox dəyər verirlər. Yəni, nəzəri məsələlərdən daha çox real başına nə gəlirsə onu bilmək istəyirlər. Aydındır. Siz, Rəsul Bayağı, elə bilmin ki, unutdum, unutmamışam. Siz dediniz ki, yüksəliş müsabiqəsindən sonra mən özüm belə hansısa dəyişikliklər baş verdi idarə etmədə. O hansıları idi, nə dəyişikliydi? Bu açığı, belə deyək, sözlə ifadə olunacaq məsələlər deyil, yanaşma dəyişdi çünki və yanaşma dəyişdiyi halda da komandanın ümumiyyətlə qərar vermədə və prosesdə nə dərəcədə vacib olduğunu, mühim olduğunu belə deyək, şahid oldum. Burada bir məsələ var ki, istənilən komandada təbii ki, zəif halqalar da olur, güclü halqalar da olur. Güclü komanda və güclü menecer odur ki, o halqaların hər birini bir-birinə möhkəm bağlasın. Və yüksəliş mənə bunu göstərdi ki, komanda quruculuğunda və komanda ilə işdə o həmin zəif halqanı necəsə bərkitmək lazımdır və onu, belə deyək, əvəzləməyin yerinə, dəyişdirməyin yerinə daha yaxşı bir sistem formalaşdırıb, bu sistem avtomatik olaraq həmin o şəxslərə prosesi öyrədəcək. Və qurulan sistem, qurulan proses, əgər hər kəsə məlumatları dolğun şəkildə ötürürsə və düzgün kommunikasiya məsələləri varsa ortada, bu zaman komandanın uğursuzluğa düçar olmağı demək olar ki, mümkünsüzdür. Vacib məsələ kommunikasiyadır. Yüksəlişin də ən böyük öyrətdiyi məsələ odur ki, kommunikasiya düzgün qurulduğu halda qalib ola bilirsən. Kommunikasiyanı itirdiyin halda isə istənilən məsələ kommunikasiyadan keçir. Məsələn, sizə görə düzgün kommunikasiya nədir? Necə qurulmalıdır? Okey, bu baxır harda və necə? Bu baxır hansı prosesdir və situasiyada nasıl olaraq dəyişməlidir? Əgər komandanın müzakirə eləməli olduğu məsələlər varsa, ilk növbədə bütün komanda qərar vermə prosesində iştirak eləməlidir. Təbii ki, bütün komanda deyəndə, əgər 500 nəfərlik komanda varsa, 5 nəfərdən nəzərdə tutulmur. Hansı ki, 5, 8, maksimum 8 və yaxud da 9 nəfərlik komandalar, hansı ki, birbaşa idarə etmə rolları var onların. O şəxslərin fikirləri mütləq şəkildə alınmalı, müzakirədə iştirak eləməli və qərar vermə anında onların yanaşmalarına uyğun bir qərar vermək lazımdır. Bunu da uyğunlaşdırmaq təbii ki, menecerdən asılıdır. Onların fikrini ignor etmək olmaz. Təbii ki. Təbii ki, elə bir məsələ məqamlar və elə məsələlər olur ki, burada vahid bir qərar vermək lazımdır. Bu zaman isə verilən qərarı əsaslandırmaq lazımdır və hamı bunu başa düşməlidir və dərk eləməli ki, bu qərar niyə verildi. Əks halda uğur qazanmaq çətindir. Komandanı sevmək də çətindir. Bax, mən həmişə düşündürüb ki, siz özünüz də vurğuluyorsunuz ki, hər bir komandada zəif halqa olur. Yəni ki, dəqiq belə ifadə etsə, zəif işçi olur. Hər bir komandada olmur, ancaq olan vaxtlarda olur. İnanın ki, hər bir komandada olur və həmin işçiləri bəs rəhbərlər niyə saxlayır? Niyə daha rahat yolu onu əvəz etməyi seçmirlər? Düşünürəm ki, ümumiyyətlə müasir idarə etmə insan yönümlü yanaşmanı tələb edir. Və bizim məqsədimiz, menecerlərin məqsədi olmalı deyil ki, okay, bu alınmadı, biz sağollaşaq. Onun əməkdaşın uğursuzluğu menecerin birbaşa uğursuzluğudur deyə düşünürəm. Və bu anda biz çalışmalıyıq ki, həmin insanın hansı boşluğu var, hansı zəif cəhəti var, ümumiyyətlə şəxsi keyfiyyətlərdən başqa, yəni şəxsi xarakterdən başqa bütün işgüzar məsələlər öyrədilə bilir. İşgüzar vərdişləri biz aşılaya bilirik. Biz də şəxsi xarakterə, bu artıq 30 il, 40 il, 25 il bu formalaşır, bunu dəyişmək kifayət qədər çox çətindir. Ancaq işgüzar bütün məsələləri öyrətmək mümkündür. Və menecerin ilk növbədə rolu onu nəzəsə öyrətmək olmalıdır. Çünki menecer də eyni zamanda komanda ilə birlikdə öyrənir. Heç kəs ideal deyil, hamı səhv eləyir, menecerin özündə səhvləri olur. Bunu sadəcə başa düşmək və düzgün formada tənzimləmək lazımdır. Bu tənzimlənən halda artıq komanda olan zəifliyi itəcək. Doğrudur. Amma hər bir rəhbər anlamırdı onu. Kim mənim də səhvlərim var. Adətən komandada görürlər bunu. Onlar əlavələrimi edib. Mütləq. Bu yaxınlarda komandaların qurulması ilə bağlı bir təlimdə iştirak edirdim və orada maraqlı bir nəzəriyyə ilə tanış oldum. Həmin nəzəriyyə işıqfor nəzəriyyəsi adlanır və orada həmin nəzəriyyəni ortaya qoymaq üçün geniş bir tədqiqat aparılmışdı və qərara gəldilər ki, bütün qurumlarda, sizin dediyiniz kimi, bütün komandalarda həmişə əməkdaşların 20% yaşıl rəngdə olur. Yəni, onlar
qurumu qabağa aparırlar, komandanı qabağa aparırlar, yeni ideyalar qoyurlar, hansısa yeni hədəflər qoyurlar. Əsas yük onların üzərindədir. 70% əməkdaşlar, onlar qızıl orta adlandırılır. Yəni ki, onlar rutin işləri görürlər və onlar həmin rutin işləri görməsələr, əslində həmin qurum sağ qala bilməz. Yəni ki, o çökəcək. Və 10% əməkdaşlar, onlar qırmızı rəngdə olurlar. Yəni onlar adətən həmin qurumda və təşkilatda yük kimi də adlandırıla bilirlər. Amma maraqlı bir şey odur ki, adətən həmin qırmızı insanların, yəni 10%-in tərkibi araşdırılanda məlum olur ki, bu qırmızılar keçmiş yaşıllardır. Yəni, kim ki əvvəllər qurum üçün həddindən artıq çox çalışıb, yeni ideyalar verib, yəni 8 saat əvvəlində 18 saat işləyib və nəticədə psixologiyada belə bir termin var, burnout, yəni tükənmə. Nəticədə onlar tükənməklə rastlaşırlar enerji tükənməsi ilə, ideya tükənməsi ilə və gəlib həmin 10% yükə düşürlər və mən düşünürəm ki, bəzən ola bilsin ki, rəhbərlər onu da, yəni həmin insanların keçmiş uğurlarını və keçmiş nailiyyətlərini nəzərə alaraq da onları əvəz etməyə üstünü vermirlər. Bu da birbaşa rəhbərlə də bağlı ola bilər. Yəqin ya onları diqqətdən kənar saxlayıb, nəsə baş verib ki, motivasiyaları bitib. Mən dediyim təlim və nəzəriyyə yalnız Azərbaycana aid deyil. Bu, yəni ki, beynəlxalq araşdırmanın nəticəsidir. Hə, bu, yəni ki, qlobal olan bir tendensiyadır. Aydındır. Mən istəyirəm ki, hər birinizə sonda mövzu ilə bağlı vacib soruşmadığım və ya nəsə əlavə etmək istəyirsinizsə onları desin. Rəsul bəy, başlayaq sizdən. Bir qalib kimi ola bilər ki, tövsiyələriniz ola bilər. Buyurun. Ümumiyyətlə, yüksəliş müsabiqəsində müraciət eləmək istəyən şəxslərə ən vacibi onu bildirmək istəyirəm ki, çalışsınlar, proseslərə insan yönümlü yanaşsınlar. İnsan yönümlü yanaşdığı halda proseslərdən hansı ki, bayaqları Arif bəy səhv eləmirəmsə zəng eləmişdi, o da bildirdi. İnsan yönümlü yanaşdığımız halda o testlərdən rahatlıqla keçə bilirik. Bunun bir trikini mən sizdən bölüşmüş oldum. Növbəti məsələ isə proseslərdə, idarə etmədə çoxlu kitablar oxumaq vacibdir. Bu kitablar həm uğur qazanmış şəxslərin həyatından olmalıdır, həm menecerlərin həyatından olmalıdır və necə davrandıqlarını öyrənmək lazımdır. Və eyni zamanda bunu başa düşmək lazımdır. Başa düşdüyümüz halda bunu praktikada göstərə bilirik və bu yanaşmaları nə qədər çox öyrənsə, nə qədər fərqli yanaşmaları mənimsəyə bilsə, bizim üçün situasiyalarda istifadə edəcəyimiz metodlar və alətlərimizin sayı o qədər çox olacaq. Məsələn, sizin özünüzün favorit bir kitabı var, hansı ki tövsiyə edə bilərsiniz, biz də özümüz üçün qeyd eləyək. Mən bir neçə, belə deyək, əsas oxuduğum kitablar, deyim ki, uğur qazanmış şəxslərin həyatındandır. Bu Henry Forddur, məsələn. Alan Axelrodun Yuli Sezar əsəri var idi. Bu düzdür, həm keçmiş, həm də indiki prosesləri, belə deyək, biraz miks olmuş versiyasıdır. Növbəti məsələ isə Kiyosakinin kitabını, yəqin ki, bir çoxumuz artıq bəlli deyər bilmizə. Bir də audio kitablar var ki, çalışıram onları qulaq asım. Ye o qrubu bağını falan, bir də psixoloji kitablar. Yəni, bunların hər birində bizə lazım olan və lazım olmayan məlumatlar var. Yəni, hər birini biz istifadə eləməliyik deyə bir şey yoxdur, təbii ki. Biz özümüzə lazım olan məlumatları oradan özümüzə götürməliyik və ümumi bizim yanaşmamız, bizim stilistikamıza nə uyğundursa və bizim qarşılaşdığımız situasiyalara hansı məqamda, hansı davranışı sərgiləməliyiksə, bunları götürməliyik. Və ən vacib məsələ bunu mənimsəyib özün kimi olmaqdır, səmimi olmaqdır. Komandada səmimi olduğu halda həm menecerin, həm əməkdaşların, proseslərin şəffaf olduğu halda hər şey çox daha rahat gedir. Yeri gəlmişin, qaliblərin çoxu gəlib məhz bunu deyir ki, səmimi olmaq. Yəni, orada necə hiss edirlər ki, siz səmimisiniz və ya səmimi olmaq deyəni nə nəzərdə tutursunuz? Okey, məsələ belə olur ki, bəzən insanlar yaxşı formada özlərini fərqli göstərə bilirlər. Bu da əslində bir bacarıqdır, kifayət qədər yaxşı bacarıqdır və idarə etmədə, hansı ki müsabiqədə 2 gün ardıcıl olaraq ağır rejimdə suallar və gərgin rejimdə bir prosesdə olursan və bu prosesdə səmimi olmadığın halda bir müddətdən sonra təbii ki, ekspertlər bunu kifayət qədər yaxşı formada davranış kəskin şəkildə dəyişir. Eynən, kifayət qədər yaxşı formada başa düşə bilirlər və sənin qiymətləndirmənə təsir göstərir bu. Yəni, bu nə deməkdir? Tutaq ki, sən məsələdən məlumatsızsan, ancaq özünü ortaya atıb hər şeyi mən bilirəm deyə göstərmək istəyirsən. Ancaq bu mümkün deyil. Komanda bilməli. Komandada bunu daha yaxşı bilən təbii ki, kimsə var. Menecer o deyil ki, hər şeyi bilsin, hər şey şünas olsun. Mənim bir menecerim var idi. O bildirir ki, heç vaxt hamı hər şey şünas ola bilməz. Buna görə də hər şey şünas olmağa ehtiyac yoxdur və bildiyin məsələləri müzakirə eləməlisən və komanda imkan yaradılmalısın. Hamıya imkan yaradılmalısın.
bu şəraiti yarada bildiyin halda və eyni zamanda etik kodeksə uyğun davrandığın halda yaxşı nəticə göstərə bilirsən. Aydındır. Buyurun, Elmira xanım, siz nə əlavə etmək istəyirsiniz? Mən əslində bir xəbər vermək istəyirəm. Biz bu ildən başlayaraq istəyirik ki, universitetlərdə də mentorluq proqramına başlayaq və artıq bizim qaliblər nazirlərin və özəl holdinglərin rəhbərləri yanına deyil, artıq bizim tələbələr qaliblərlə çalışsınlar və qaliblərdən idarə etmə sirlərini, triklərini öyrənsinlər. Ona görə biz yəqin ki, bu yaxınlarda artıq bir neçə ali təhsil müəssisəsinə müraciət edəcəyik bununla bağlı və həmin ali təhsil müəssisələrində elan veriləcək. Tələbələr varsa və tələbələrin valideynləri varsa xahiş edirik ki, onlar qoşulsunlar, fəal iştirak etsinlər. Çünki biz inanırıq ki, bu şəkildə biz davamlılığı təmin edə biləcəyik və həqiqətən də son nəticə itibarilə hər birimiz üçün onun bir faydası olacaq. Sanki qaliblər də artıq bir növ mentor olmağa başlayır, bəli, da kiməsə yol bəli, göstərir və bəli. Bu doğrudan da real təcrübəni öyrənmək həmişə çox maraqlıdır. Ümid edirəm ki, faydalanacaqlar. Təşəkkür edirəm gəldiyinizə görə. Çox xoş oldu sizi dinləmək. Mən sonda bir daha xatırladım ki, biz bugün həm yüksəliş müsabiqəsinə necə hazırlaşmaq lazımdır bunu danışırdıq, həm də yüksəliş müsabiqəsinin qalibləri üçün olan mentorluq proqramını müzakirə etdik. Həm söhbətim isə Yüksəliş İctimai Birliyinin şöbə rəhbəri Elmira Məmmədova və 3-cü yüksəliş müsabiqəsinin qalibi Təhsil İnkişaf Fondunda layihələr üzrə menecer Rəsul Həşimov oldu. Mikrofon qarşısında isə mən idim Nərmin Aşurzadə. Dinlədiyinizə görə çox sağ olun.